Övladınızın ali məktəblərə mükəmməl hazırlaşmağı üçün nəyin vacib olduğunu düşünürsünüz? Hər bir şagirdə fərdi yanaşan tədris sistemi, şagirdlərin problemlərlə maraqlanan, onları həll etməyə çalışan personal. Övladımın test işləmə vərdişlərinin inkişaf etdirilməsini. Peşəkar təcrübəli müəllim heyəti, keyfiyyətli test materialının olmasını fikirləşirəm. Övladımın hazırlığına gündəlik nəzarət etmə imkanı olması və bir də qiymətlər münasib olması. Bütün bu imkanlar ən etibarlı təhsil mərkəzi olan Kaspi'də. Kaspi abituriyent bütün ixtisas qrupları üzrə Azərbaycan və Rus bölmələrində oxuyan 9, 10, 11-ci sinif şagirdlərini 31 avqust tarixində keçiriləcək qəbul imtahanlarına dəvət edir. Qəbul imtahanlarında iştirak etməklə siz güzəşli şərtlərlə təhsil almaq imkanı əldə edirsiniz. Qeydiyyat Kaspi Təhsil Mərkəzinin Elmlər, Əhmədli, Nərimanov və Sumqayıt filiallarında aparılır. Son qeydiyyat tarixi 28 avqust.